Bir müddət əvvəl halı pisləşərək təcili xəstəxanaya yerləşdirilən aparıcı Larry King vəfat edib. Son zamanlar xroniki xəstəliklərlə mübarizə aparan Larry səhər saatlarında dünyasını dəyişib. 87 yaşlı King koronavirus testi pozitiv çıxdıqdan sonra Los Angeles xəstəxanasına aparılmışdı. Onun elə sözü gedən xəstəxanada vəfat etdiyi bildirilir. Qeyd edək ki, Larry 60 illik kariyerası boyunca bir çox tanınmış məşhur insanlarla reportajlar hazırlayıb. O, 1985-ci ildən CNN telekanalında aparıcılıq edirdi.